İyunun 24-ü mərhum prezident, Azərbaycan Milli Azadlıq Hərəkatının lideri Əbülfəzil Çibəyin anadan olmasının 80 illiyi qeyd edilir. Onun 80 illik yubileyi dövlət tərəfindən qeyd edilməsə də tərəfdarları, müxalifətdə olan çoxsaylı siyasi partiyalar, vətəndaş cəmiyyəti təşkilatları, ziyalılar və ictimaiyyət tərəfindən qeyd edilir. Azərbaycanda, Türkiyədə və bir sıra digər ölkələrdə elmi konfranslar, yubiley tədbirləri təşkil edilib. İyunun 24-ündə ictimaiyyətin çoxsaylı nümayəndəsi Bakıda liderin məzarını ziyarət edir. Azərbaycanda müstəqilliyin bərpasında müstəsna rol oynayır. Azərbaycanın milli kimlik haqqına qovuşması, milli varlığını, milli birliyini nümayiş edən 20-ci əsrin sonunda və yaxud son 30 ilində kimin rol oynamış? Böyük bir mütəfəkkir, böyük bir fikir adamı, böyük bir müəllim və bilirsiniz ki, 80-ci illərin sonlarından başlayan xalq hərəkatının şəksiz və şəriksiz lideri. O xalq hərəkatı ki, Azərbaycanın müstəqilliyə qovuşmasında, müstəqilliyin bərpa olunmasında da... İnamlıyıq. İnamlıyıq ki, bu işləri başa çatdıra biləcəyik. Ona görə inamlıyıq ki, baxın, bu illərin bütün sınaqlarından keçmiş minlərlə cəbhədaşımız var. Bu ötən illərdə minlərlə yeni yetişən gənclik Əbülfəzil Elçibəyi seçdi. Onun yoluna gəldi. Bax, bugün hələ bu ziyarətə gələnlərin də xeyli hissəsi Azərbaycan gəncliyidir. Əgər gənclik bir yolu seçirsə, o yolun sonunda mütləq bir qələbə vardır. Və bugün mən əminliklə demək istəyirəm ki, baxmayaraq ki, biz ciddi təzyiq altındayıq. Baxmayaraq ki, Azərbaycanda hakimiyyəti qəsb eləyənlər bu xalqa meydan oxuyur. Amma bəyin izni ilə onun sevimli şeirini azacıq dəyişik ilə ifadə eləmək istəyirəm, inanımı ifadə eləmək istəyirəm. Orada bir yol var uzaqda, o yol bizim yolumuzdur, diqqətli olun, gedəcəyik, varacaqıq, o yol bizim yolumuzdur. Bir də icazə verin. Bir dənə bir icazə verin. Bir dənə bir icazə verin.